Sentyabrın 27-sində Azərbaycan ordusunun başlattığı əks həmlə əməliyyatı, vətən müharibəsi ölkədə heç vaxt görmədiyimiz milli həmrəyliyə, hamının əsl vətəndaş mövqeyi göstərməyə çalışmasına səbəb oldu. Ölkə boyu bütün küçələri, binaları, avtomobilləri Azərbaycanın, eləcə də haqq davamızda siyasi, mənəvi dəstəkçimiz Türkiyənin bayraqları bəzədi. Vətən müharibəsinin başlamasından 3 aya yaxın vaxt keçir. Azərbaycan müharibəni zəfərlə başa vurdu, işğal altındakı şəhər və rayonlarımızda, kəndlərimizdə şanlı bayrağımız dalğalandırıldı. Biabırçı məğlubiyyətlə üzləşən Ermənistan kapitulyasiya, ağ bayraq qaldırmağa məcbur oldu. 10 noyabr razılaşmasından sonra Ağdam, Kəlbəcər və Laçın da işğaldan azad edildi. Möhtərəm Prezident, Cənab Ali Başkomandan, Azərbaycan Respublikasının dövlət bayrağı Kəlbəcər şəhərində dalğalanmaqdadır. Yaşasın Azərbaycan! Yaşasın Cənab Ali Başkomandan! Qarabağ Azərbaycandır! Təxminən 3 ay əvvəl astığımız bayraqlar hələ də yerindədir. Amma bəzi hallarda onlar artıq göz oxşamır. Çünki ötən müddət ərzində bayraqlardan rəngi solan, çirklənən, cırılanlar oldu. Təəssüf ki, bir çox hallarda onlar dəyişdirilmir, yenilənmir. Həmin bayraqlar, bilirsiniz, hər bir dövlətin rəmzidir, hər bir dövlətin atributudur. Buna biraz diqqətlə yanaşmaq mühüm məsələdir. Çünki artıq müharibə bizim qələbəmizlə yerinə yetirilib, həmin müddətdə də biraz hava dəyişikliyi, iqlim dəyişiklikləri də olub. Düşünürəm ki, o bayraqlara daha böyük rəğbətlə yanaşmaq lazımdır. Onların təmizliyinə, onların yeniləşməsinə diqqət yetirmək lazımdır və bu istiqamətdə müvafiq addımlar atmaq. İstər dövlət qurumları olsun, istər şəxslər olsun, istər fərdi asılmış bayraqlar olsun. Düşünürəm, buna çox diqqətlə yanaşmaq lazımdır. Çünki bayraq elə bir rəms, elə bir atributdur ki, bu daim dalğalananda himn səslənir. Bayrağa daha diqqətlə yanaşmaq lazımdır. Çünki həm də şəhidlərimizin nəşi üzərinə də Azərbaycan bayrağı, ümumiyyətlə Türk bayrağı, digər dövlətlərdə də bayraqlardan istifadə olunur. Buna görə də bayrağa diqqətlə yanaşmaq, onların təmizliyinə, yenilənməsinə fikir vermək lazımdır. Hər kəs elə müharibə dönəmindən başlayaraq öz evində, öz eyvanında, öz həyətlərində və yaxud öz böyük yolun kənarlarında çoxlu bayraqlar asıldı. Bu, təbii ki, çox müsbət qarşılandı və biz bunu ancaq dəstəkləyirik. Ancaq unutmamalıyıq ki, biz bayraq bizim namusumuzdur, qeyrətimizdir. Bayraq bizim şəhidlərimizin qanı ilə ucaldılıbdır və bayraq bizim müstəqilliyimizin əsas atributlarından, rəmzlərindən biridir. Biz ona görə bayrağımızı təmiz saxlamalıyıq, qətiyyən bayrağın cırılma halları varsa onu mütləq yenisi ilə əvəzləməliyik və əgər bir ay bundan öncə asılmış bir bayraq, bilirsiniz ki, dəfələrlə yağış yağır, toz olur, istənilən halda bayraq müəyyən dərəcə o parçadır, çirklənə bilər. Ona görə biz çalışmalıyıq ki, öz gördüyümüz harada bayraq varsa, onun yenisi ilə əvəzləmək mümkündürsə, biz onu mütləq yenisi ilə əvəzləyək. Belə olduğu təqdirdə mən düşünürəm ki, daha yaxşı ola bilər və həm bayrağa qarşı hörmət əlamətidir. Həmçinin də biz çalışmalıyıq ki, bu bayrağı, müqəddəs bayrağımızı hörmətlə anaq və hörmətlə andığımız üçün də onu təmiz saxlayaq. Bayraq milli kimliyimizdir. Gənclər onun uğrunda şəhid olurlar. Şəhid olandan sonra da son mənzilə, üç rəngli bayrağımızın müşayiəti ilə yola salınırlar. Təsadüfü deyil ki, dövlət bayrağının istifadəsi qaydaları haqqında qanunun ilk maddəsi Azərbaycan Respublikasının dövlət bayrağına hörmət göstərilməsi ilə bağlıdır. Evlərimizi, ofislərimizi, avtomobillərimizi bayraqlarla bəzəməyimiz vətən sevgisinin nümayişidirsə, o bayraqlara hörmət göstərmək, yararsız hala düşməsinə imkan verməmək hamımızın vətən qarşısında borcudur. Borcumuzu layiqincə yerinə yetirək, vətənə və bayrağa sevgi ilə.